Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakı Şəhər İcra Hakimiyyəti mənzillərini tərk etmək istəməyən vətəndaşların evlərinin qapılarını zorla sındırıb, mənzillərinə daxil olaraq içərisini yararsız hala salır. Məlumatı vəkil Cavad Cavadov öz sosial media hesabında paylaşıb. Vəkil bildirib ki, Bakı şəhəri Yusif Səfərov küçəsində yerləşən vətəndaşlardan zorla alınması tələb olunan binanın köçməyən sakinlərinin evlərinin qapıları sındırılıb, içərisi dağıdılmağa başlanılıb. Və bütün bu işlərə Bakı şəhər icra hakimiyyətinin vəzifəli şəxsi Zülfəli İsmayılov nəzarət edir. Cavad Cavadov bildirib ki, hüquqlarını müdafiə etdiyi Solmaz Həmidovanın 10-cu mərtəbədə yerləşən 34 saylı mənzilinin qapısı sındırılıb, mənzilinin içərisi dağıdılıb və mənzil yaşayışa yararsız hala salınıb və bütün bu görüntülər video kameralara düşüb. Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri Vüqar Bayramovun sözlərinə görə, yaxın zamanda 500 nəfər şəhid ailəsi və qazi fərdi ev və mənzillərlə təmin olunacaq. Behbudovun sözlərinə görə, bu il ümumilikdə 1500 şəhid ailəsi və qazinin mənzillə təmin olması planlaşdırılır. Onlardan artıq 600 nəfərinə ev və mənzillər təqdim olunub. Yaxın 2 ayda isə növbəti 500 nəfər mənzilinə qovuşacaq. Eyni zamanda bu il 160 müharibə əlilinə avtomobil veriləcək. Onlardan artıq 100 nəfəri öz avtomobilinə qovuşub, yaxın zamanda isə 60 nəfər də öz avtomobilini alacaq. Baş prokurorluq sosial şəbəkələrdə orduda baş verən hadisələrlə bağlı paylaşım edən şəxslərə xəbərdarlıq edib. Qurumun yaydığı məlumatda deyilir ki, Jamaz Info saytının rəhbəri Fikrət Fərəməzoğlu, Miqaz saytının rəhbəri Agil Alışov baş prokurorluğa çağırılıb və onlara xəbərdarlıq edilib. Baş prokurorluğu mətbuat xidmətindən verilən məlumata görə, eyni səbəblə xəbərdarlıq edilənlər arasında Şirvan şəhər sakini Elçin İsmayıl, Lənkəran rayon sakini Əli Cabarlı və Xaçmaz sakini Nurayna Fətəliyeva da var. Qurumun mətbuat xidmətindən verilən məlumatda deyilir ki, son günlər bəzi sosial media istifadəçiləri tərəfindən Azərbaycan ordusunun işgüzar nüfuzuna xələl gətirmək, vətəndaşlar arasında süni ajataj yaratmaq, dövlətin müdafiə qabiliyyətinin möhkəmləndirilməsi istiqamətində görülən işlərə gölgə salmaq məqsədi ilə həqiqətə uyğun olmayan informasiyalar tiraşlanıb. Hərbi bloger kimi tanınan Tofiq Şahmuradov isə ordu ilə bağlı yazdıqlarına görə həbs edilib. Nizami rayon məhkəməsinin qərarı ilə o 30 sutka inzibati cəzaya məhkum edilib. Şahmuradov inzibati xətalar məcəlləsinin yayılması qadağan edilən informasiyanın internetdə yerləşdirilməsi maddəsi ilə itham olunub. Tofiq Şahmuradov həbsindən öncə Facebook hesabında belə bir paylaşım etmişdi. General vəzifəsində oturub, ordu quruculuğu ilə məşğul olmaq əvəzinə iş gücü göranda heyvan cütləşdirmək, doğuzdurmaq olanlar var. Onların əməlləri aşkarlanıb, inşallah lazimi orqanlar öhdələr düşən tədbirləri görəcəklər. Şəhid haqqında danışdırdıqlarınızı sizə keçən deyiləm. Biləsiz, statın sonu. Onun bu paylaşımı ictimaiyyətdə bir mənalı qarşılanmayıb. Şahmuradovun ümumilikdə ordunun içindəki problemləri deyil, ayrı-ayrı məmurların diktəsi ilə tənqidi paylaşımlar etdiyi haqda fikirlər yayılır. Belə ki, Şahmuradov tərtər qətliamı kimi tanınan hadisələri haqq qazandıraraq həbs olunub işgəncəyə məruz qaldığını deyən öldürülən hərbiçiləri vətən xaini kimi qələmə verib. Hədə qorxu ilə pul tələb etməyə görə azadlıqdan məhrum edilmiş bloger Ata Abdullayev barəsində qərardan verilmiş kasasiya şikayətinə baxılıb. Ali məhkəmədə keçirilən prosesdə qərar elan olunub. Qərarda deyilir ki, cinayət işinə kasasiya instansiya məhkəməsində mahiyyəti üzrə baxılan ədək məhkum bloger cəza çəkmə müəssisəsindən ərizə ilə müraciət edib, müdafiəçisi tərəfindən verilmiş kasasiya şikayətinin geri götürdüyünü bildirib. Buna görə də məhkəmə kasasiya şikayətini geri qaytarıb. Xatırladaq ki, Ata Abdullayev dövlət Təhlükəsizlik xidməti tərəfindən saxlanılmışdı. O, cinayət məcəlləsinin hədə qorxu ilə pul tələb etmə maddəsi ilə itham olunaraq Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə 7 il azadlıqdan məhrum edilib.
Azərbaycan Müdafiə Nazirliyinin verdiyi məlumata görə Azərbaycan Respublikası və Rusiya Federasiyası Müdafiə Nazirlikləri arasında birgə hərbi fəaliyyətlər planı uyğun olaraq Azərbaycan Hərbi Dəniz Qüvvələrinin G-121 və G-129 gözətçi gəmiləri Rusiya Federasiyasına səfər edib. Məlumata görə hərbi dənizçilərimiz Rusiya Federasiyasının Xəzər Dəniz Flotiliyasının Kaspiski limanında təntənəli qarşılama mərasimi keçirilib. Azərbaycan Hərbi Dəniz Qüvvələri gəmi və şəxsi heyəti bir sıra tədbirlərdə iştirak edəcəklər. Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Qərb ölkələrinin Ukraynaya uzaq mənzilli silahlar göndərməsi ilə Rusiyanın coğrafi hədəflərinin genişlənəcəyini açıqlamasından bir neçə gün sonra maraqlı və sensasiyaya səbəb olacaq digər bir paylaşım da Rusiya Təhlükəsizlik Şurasının vitse-prezidenti Dmitri Medvedevdən gəlib. Belə ki, o sosial media hesabında gündəmi alt-üst edəcək xəritələr paylaşıb. Həmin xəritədə Ukrayna, Rusiya, Polşa, Rumuniya və Macaristan arasında bölüşdürülüb. Xəritənin altında Medvedev bu sözləri yazıb. Qərb analitiklərinin gözlədiyi gələcək. Medvedevin paylaşdığı ikinci xəritədə isə Ukraynanın yalnız Kiyev bölgəsindən ibarət olduğu, digər bölgələrin isə Rusiya, Polşa, Rumuniya və Macaristan arasında bölündüyü göstərilir. Ukrayna Müdafiə Naziri Aleksey Riznikov daha əvvəl Qərb mediasına bildirmişdi ki, Vladimir Zelenski Ukrayna qoşunlarına plan hazırlamağı və Rusiya ordusunun nəzarətində olan əraziləri geri almağı əmr edib. Ukraynada şiddətli döyüşlər davam edir. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının Baş Əməliyyat İdarəsinin rəis müavini Aleksey Gramov Ukrayna media mərkəzindəki brifinqdə deyib ki, Rusiya ordusu Qaradəniz və Belarus istiqamətindən Kiyev vilayətindəki hərbi hissəni raketlə vurub. Kaliber qanadlı raketləri Kiyev vilayətinin Lyutiş qəsəbəsindəki hərbi hissəyə endirilib. Bir bina dağıdılıb, iki binaya isə ciddi ziyan dəyib. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyulun 29-da Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək, ara bir güclənən şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 30-35, Bakıda gecə 22-24, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək, nisbi rütubəsi 60-65% olacaq. Azərbaycan rayonlarında da sabah hava yağmursuz keçəcək. Lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çıxacaq, ara bir yağış yağacaq. Havanın temperaturu gecə 21-26, gündüz 33-38, dağlarda gecə 9-14, gündüz 19-24 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.